Artıq 3 gündür ölkə ərazisində qarlı, çovğunlu hava şəraiti hökm sürür. Bəzi rayonlarda qarın hündürlüyü 1 metrə qədər çatıb. Bir çox yollar buz bağlayıb. Havanın temperaturu ötən günlərlə müqayisədə 15-18 dərəcə aşağı enib. Yağan qar aylıq normalın 30%-ni təşkil edib. Güclü qar səbəbiylə əksər yollarda gediş-gəliş iflic olub. Azərbaycan 24 xəbər kanalının məlumatına görə qarlı hava şəraiti bugün də davam edəcək. Belə ki, bugün saat 16:00-dan etibarən Bakıda və Abşeron yarımadasında, eləcə də əksər şimal, şərq və cənub rayonlarında qar və intensiv qar yağacağı gözlənilir. Bəzi yerlərdə yağıntı daha da şiddətli olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyi intensiv qar və yolların buzlu olması ilə əlaqədar vətəndaşları son dərəcə ehtiyatlı olmağa və ehtiyac yaranmadığı təqdirdə evdən çıxmamağa çağırır.